Selam değerli şagirdler, muhabirler. Bildiğimiz gibi geçen hafta bildirmiştik ki artık bugünden sonra kanalımızda Gabıl imtihanında düşen suallar üzerinden mevzu izahları olacak. Yani kanalımızda uzun müddettir ki mevzu izahlarına yeri verilmemiştir. Lakin bugünden sonra mevzuların izahına toplanacağız. Sadece daha anlaşılıklı olsun diye birbaşa pratik olarak testler üzerinden mevzuları izah etmiş olacağız. Ve bu testlerde imtihanda kabul suallarına düşmüş suallar üzerinden elemeyi düşündüm. Bugün 2021. yılda 3. grupa yani geçen yılın 3. grupta blok imtihanına düşmüş sual üzerinden fonetika mevzusuna ve fonetik tahlil mevzusuna tokunmuş olacak. Yani suala bakaq. Verilen fikirler hansı sözlerin fonetik xüsusiyyətlerine uygundur deyir. Bu bildiğimiz kimi fonetika bölmesine aittir. Sözün fonetik təhlil bölmesine aittir. Ümumiyyətlə, fonetika bölmesinde bize düşen suallarda veya ister fonetik təhlil olsun, ister diğer suallarda olsun, biz bilirik ki bize lazım olan iki esas şey var. Bunlar nedir? Bir, sözün düzgün yazılışı, yani orfografiyası. Orfografya. Orfografya sözün düzgün yazılışı da bildiğimiz gibi orfo ep ya da sözün düzgün telaffuzu. Biz bir sözün düzgün yazılışını ve düzgün telaffuz şeklini bilmemiz lazımdır. Fonetika bölmesi dahilinde bizde bu istenir. Ve suallarda ahenk kanunu, ahenk kanunu, vurgu, bir de heca, yazılışa esasen aparılır. Qalan isə, yəni sayı ve samitə aid nə istəsə, biz nəyə baxırıq? Arxaya baxırıq. Bu təkcə bu tipli suallarda değil. Yani sözün fonetik xüsusiyyətlərini soruşan, fonetik təhlili soruşan suallarda değil. Məsələn, verəcək ki, şərt verəcək ki, məsələn, sözlərin birində 3 zingitli samit iştirak eləmişdir. Məsələn, bu tipli suallarda belə biz sözün yazılış və yaxud da tələffüzünə əsasən aparırıq. Yəni, ahəng qanunu, vurğunu, hecanı istəyirsə, biz nəyə baxacağıq? Sözün yazılışına baxacağıq. Yox, tələffüzə, daha doğrusu, sait ve samite ait seçilirse, mesela deyir ki, sözlerin birinde 3 zingili samit işlenmiştir. Böyle bir test verir size. Ve orada cevaplarda siz eğer yazılışı esasına yaparsanız, çok vaxtı iki cevap düz gelir ki, talebeler çalışmasın. Lakin bazen de elə birbaşa cevap düz gelebilir. Lakin o cevabınız tabii ki yanlış olur. Çünkü bu kızıl qaydanı unutmamak lazımdır ki, fonetika mövzusu daxilinde bizden ne istense, biz onun yazılışını veya da telaffuzunu esasen aparmağı unutmamalıyız. İndi ise burada baxaq testimize, tapışırımıza göre bizden ne istedik. Yani esas biz bunu unutmayan da bir de sözün telaffuz kaydalarına ait kaydalar keçirsiniz. Onları bilmek lazımdır ki, hansı sözde ne tür telaffuz farkları olur, samit sait değişiklikler necə olur, bunları ümumi olarak bilmeniz lazımdır. Ve buna bir ait bildiğimiz gibi demin orfoqrafi arfa bir lügatı var. O lügatdan istifadə eləsəniz çok rahat olarsınız. Şu. Verilen fikirlerden bir hansı fonetik xüsusiyyətinə uyğundur. Yazılış ve deyiş arasında 3 farklı məqam var. Deməli, bizim 4 tane şey istəyir. Bu 4 tane xüsusiyyət hansı bu sözlerde var? 2 sözde var deməli. Deməli, 3 farklı məqam var deyir. 3 kar samit işlənib deyir. Ahənc qanunu pozulmamışdır deyir. Təhkimdə kar zingiti samit çütlüyü var. Kar zingiti samit çütlüyü nədir deyir uşaqlar? Bir-birinin kar və zingiti qarşılıq. D, T, J, Ş, Z, S, V, F. Bunlardan bunlar qəsd olunur. Baxaq. Söyütlük sözü necə tələfsiz olur? Biz bilirik ki, birinci sözün sonu D, B, C, D, C ilə bitirsə və ona samitlə başlayan şəkilçi qoşulursa nə baş verir? Bu karlaşır söyüt. L, glik, luk, lük de burada artık bu L, D'ye çevrilir. Bu Ç'da sözün sonunda bildiğimiz gibi Ç harfi
H ştrih, yəni bir çox sözlərdə H ştrih, yəni Y cəngi dili samitinin kar qarşılığı kimi tələffüz olunur. Gəlin, baxaq görək burada nə baş verəcək. Deməli, sö, üt. Deməli, birinci D neynədir? H-yə çevrildi. L, D-yə çevrildi. Ü, bu da H ştrih. İndi bu. Burada bunun ştrihini necə qoyaq? Belə qoyaq, iki dənə qoyaq. Söyüd, düş. Deməli, bu söz bu cür tələffüz olunmuş olur. Nə baş verdi? D, T-yə çevrildi. L, D-yə çevrildi. Q da X ştrihə çevrildi. Vətən, vətən, daş, dıx, lı dıya çevirdi sadəcə. Bir də qıxıya çevirdi. Sonraki qısam, ya xı kimi ya da kı kimi tələffüz olunur. Burada xı kimi tələffüz olundu. Vətəndaşlıq demirik. Şafaqdır, şəfəqdir məsələn, üfüqdür, natiqdir. Bu tipli sözlərdə qıxıya çevirilir, burada isə xıya çevirilir. Vətəndaşlıq. Bunu da tələffüzünü yazaq. Mək. Sözün sonunda öz ortasında G samitinə sonra kar samit gələrsə G, K kimi tərəfdə olar. Mək, dəd, di. Baş verdi. D da K-ya çevirdi. Çünki gördüğünüz sonra nə gəldi? Samitlə başlayan şəkilçi qoşulmuş oldu. Məqsəd, L da D-ya çevirdi. Məqsəd, di. Bəli. Buradakı ştrihi bildiyimiz kimi niyə qoyduq? Əgər ştrih qoymamış olsaydı, bu K olardı. Bu da yanlış oldu. Buna xüsusi diqqət edin. Bəzən belə bir tapşırıq verir. Deyir ki, hansı sözlərin tələffüz forması düzgün verilmişdir. Orada K-nın üzərində ştirik qoymur. Siz də deyirsiniz ki, bu məqsəddir, yəni belədir və bunu düzgün cavablar qəbul edirsiniz. Xeyr, elə deyil. Bunun üzərində ştirik yoxdursa, deməli o K səsini ifadə eləmiş olur. O zaman da sözün tələffüzü məqsəddir kimi verilmiş olur ki, o da yanlış olur. Çək. Məsələn, burada qoymayacaq. Niyə görə? Çünki o çıxdı. Qoşa çığlar, qoşa pığlar, qoşa tığlar. Bunlar bildiyimiz kimi nəyi cingintiləşir ikinci? 8 nə fər qlı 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 nədir? Yenə. Bu da r-yə çevrildi. Bu da x 8 nəfər r. 4 künc d-t-yə çevrildi. Yenə mi? 4 Q-da Q-ya çevrildi. Söz sonundakı bızıdıcı qaydasıdır bu. İşə bax. Deməli, uşaqlar deyir ki, yazılışı ilə dəyişəsində 3 fərqli məqam var deyir. 3 fərqli məqam var deyir. Sonra 3 kar samit Ahənc qanunu nəyə əsasən aparırıq? Yazılış əsasən. Bura baxacaq. Məsələn, Ahənc qanunu pozulmamışdır, deyir. Pozulubdur bunda, xeyr. Bunda, bunda. Heç birisində Ahənc qanunu pozulmamışdır, görürsünüz. Bir dənə bunda pozulubdur. Pozulubdur deyə, məsələn, ikili mən avtomatik olaraq nə edirəm? Buradan çıxartmış olaraq. Çünki Ahənc qanunu pozulmamışdır, deyir. Lakin bunda pozulubdur. İki olan cavablarda mən avtomatik nə edəmiş oldum? Çıxmış oldum. 100% əminsizsə, uşaqlar ki, bu cavab doğru ola bilməz. 100% əminsizsə, o zaman variantlarda silə bilərsiniz. Yəni, bu üsulundan istifadə edə bilərsiniz. Biz burada Ahənc qanunu şübhəmiz yoxdur. Deyək, gəlin iki şeyi yoxlayaq, başqa şeyləri yox. Məsələn, 3 fərqli məqam deyir. Baxaq, nə baş verdi burada? D, T-yə çevrildi. Elə mi? Daha doğrusu, L-da D-yə çevrildi, Q-da X-yə. Vətən, daş, dıx, hə. 2 fərqli məqam var burada. Burada isə 3 fərqli məqam deyir. Yəni, bu istənilən halda 2 uyğun gəlmir. Yazılışı arasında 3 fərqli məqam. Bura baxaq, məsələn, burada nə baş verdi? D, T-yə çevrildi üçün 1. L, D-yə çevrildi 2, Q, D, X, ştrihə çevrildi 3 fərqli məqam var. Bu düzdür. Deməli, birinci şərti ödədi bu. 3 kar samit işlətdir. Baxaq, S, 1, T, 2, X, ştrih 3. 3 dənə. Bəli, uşaqlar, kar samit işlərində hara baxdım? Sözün tələffüzünə gördünüz. Yazılışa baxmadım. 1, 2, 3. Bu da uyğun gəldi buna. Ahənc qanunu pozulmamışdır, düzdür. Kar zingidi samit, baxın, T-dır. Görsünüz, kar zingil samit cütlüyü işlənmişdir. Deməli,
Birinci cevabımız bizim nədir? Birdir. Bir uyğun gəldi. İndi görək ikinci nələr uyğun gələcək. Bunları silək. Bu da sözlü getməsin. Aynı oldu. Sonra bunu sildik, dəhr edeyim. Məqsədli sözünə baxaq. Yazılış fotoğrafçasının 3 fərqli məqam baxaq. G, K'ya çevrildi, 1. Nə? D, T'ya çevrildi, 2. L, D, D'ya çevrildi, 3. 3 fərqli məqam var, var. Birinci şərt ödəndi. 3 şərt sanı işlənmişdir. Baxaq, 1, 2, bu da 3. Bəli, 3 şərt sanı işlənib. Daha heç qanı pozulmamışdır, düzdür. Tərkibdə kar zingidir sanı cütlüyü var. Kar zingidir sanı cütlüyü T'dır. Gördüyünüz kimi 3-də ödəndi. Belə cavabımız olur 1 və 3 C variantı. Lakin digərlərinə də baxaq. 8 nəfərlikdə nə baş verir? 1 fərqli məqam. Eləmi? Nəfərlik 2. Yəni bunun üzərində işləyək. Deməli 1 burada, eləmi? 8 nəfər, 2 burada, 3 burada. 3 fərqli məqam var? Var. Ahənç qanı pozulmamışdır. Düz deyir. Charging idi, samit cütlüyü, 2 G var. Deməli uşaqlar, burada nə baş verdi? Deməli charging idi, samit cütlüyü düzdür. Ahənç qanı pozulmamışdır. Düzdür. Yazışarsın 3 fərqli məqam var. Düzdür. Hər 3 şərt uyğun gəlir. Bir dənə bu şərtə baxa görə bu da uyğun gəlsə, burada vəziyyət yəqin ki uyğun gəlməyəcək. Çünki cavab 1-3-dür burada. 300% uyğundur. 3 kar samit işlənmişdir deyil tərkimində. Baxaq. Deməli, burada 2 kar samit 1, daha S 1 ilə 2, 2 F 3 F 4. Gördünüz. S 1, 2, 2 F 3, F 4. 4 dənə kar samit işləndiyi üçün bu şərtimizi ödəmədiyi üçün biz 4-ü götürə bilmirik. 5-ə baxaq. Burada T, bu da Ç. 2 fərqli məqam var. Bizdə 3 fərqli məqam olduğu üçün, istədiyi üçün bu da şərtimizi ödəmiş olmur. Belə, rahat bir sual idi. Ciddi çətin bir sual deyildi. Verilən sözlər də o qədər də çaşdırıcı sözlər deyildi. İnanıram ki, fonetik təhlilə aid hər hansı bir sualınız qalmadı. Fonetik təhlil mövzusuna aid 250-dən çox test var demin test topusunda. Və o testlərin hamısının izahı kanalımızda yerləşdirilibdir. O testləri işləyib, sonra video izahlara baxmağınız tövsiyə olunur ki, orada 250-260-dan çox söz nümunələri, tələffüz şəkilləri verilmişdir. Sadəcə bilirik ki, o birləşməsi qaydası ləğv olundu. Bir də sait məsələsində qayda ləğv olundu. Onları da artıq bilirsiniz ki, məsələn, müəllim sözü artıq müəllim olaraq da tələffüz olunmuş olur. Bir iki dənə fərqli məqam var ki, o testlərdə düzəlmiş çox böyük ehtimal bu il din yeni bir test topusu çıxardacaq Azərbaycan dili üçün bu qaydalar dəyişikliyi olduğu üçün. İndi gözləyirik. Hələ ki, köhnə bu tapşırıqlı, yəni bu testin üzərindən davam edirik biz. Bu mövzu inanıram ki, tam bir şəkildə aydın olmuş oldu. Bugünlük bu qədər uşaqlar. Əgər videomuzu bəyəndinizsə, faydalı gördünüzsə, dostlarla paylaşmaq unutmayın və kanalımıza abunə olmağı da unutmayın. Sağ olun dostlar, növbəti dərslərdə görüşərik.